Hazır 4% ipotekadan mənzil axtarırsansa, bu videoya sona qədər bax. Dəyərli izləyicilər, biz hal-hazırda Əhmədli qəsəbəsindəyik. Şahab MTK-da, Telnov küçəsində 17 mərtəbəli binanın 17-ci mərtəbəsində hazır 4% ipotekada 2 otaq studiya bir mənzilin təqdimatını edirik sizlərə. Biz hal-hazırda mənzilin qonaq otağındayıq. Dayandığımız sahə qonaq otağıdır. Mənzilin möhtəşəm mənzərəsi var. Bura pəncərəmiz. Eyvandan sizə mənzərəni daha ətraflı çəkib göstərəcəm. Deməli 60 kvadratlıq mənzildir. Bura giriş xol hissəmizdir. Mətbəx burada yığılıb. Giriş hissəmiz. Burada bizim ümumi olan hamam otağımız yerləşir. Bütün aksesuarlar var. Mənzilin ilkin ödənişi barəsində videonun sonunda qeyd edəcəm. Aylığımız isə 450 manat təşkil edir. Dəyərli izləyicilər, eyvana keçid alaq. Bura yataq otağımızdır. Eyvana keçid alaq. Eyvanımız istilik sistemimiz kombidir. Bura mənzilin görüntüsü, möhtəşəm görüntümüz var. Qarşısı açıqdır, maneə yoxdur. Telnov küçəsində yerləşən Şahab MTK-dadır mənzilimiz. Və ilkin ödənişimiz 75 min manat təşkil edir dəyərli izləyicilər. Bu mənzil təcili olaraq satılır. 75 min ilkin ödəniş, 20 il 450 manat isə aylığımız təşkil edir. Al ver 500 manata, 550 manata kirayə və aylığı özü özünü ödəsin. Dəyərli izləyicilər, bu mənzil təcili satılır. Bazarda çox qalmayacaq. Bu mənzili əldə etmək üçün sizin rəsmi iş yeriniz olmalıdır. Yəni 500-550 manat minimal rəsmi maaşınız olmalıdır ki, bu mənzili addan ada keçirə biləsiniz. Əlavə məlumat və mənzilə baş keçirmək istəsəz, qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.